o Transkareya yolu, Transkareya demir yolu buradan keçirdi. Lakin həmin o hadiselerden sonra bağlandı ve burada artık yalnız bak böyle keçid var. Bu çayın adı Azadlıq çayıdır. Azadlıq çayı bura keçmək olmaz çünkü artık o tərəfdə Şimali Koreya başlayır. Koreyalılar şu bu Şimali Koreya, Cənubi Koreya olarak komünist ideologiyası burada kapitalizm, azad bazar filan. Bu sadece bir siyaset değil. Onlar için bu şəxsi bir faciədir. Çünkü burada indi mən tanış olduğum, danışdığım Koreyalılarla hamısının bir dərdi var. Kimisi dayısı, kimisi əmisi, kimisi nə bilim başqa qohumu. Hətta məsəl üçün bələdçi deyir ki, mənim bacım o vaxt qalıb orada, valideynlər necəsə gəliblər, mən artıq burada doğulmuşam. İndi mən deyə bilmirəm ki, bacım oradadır, orada da bilsələr ki, mən buradayım. Yəni belə çox qarışıqdır. Yəni dediyim odur ki, bu Koreyalılar üçün şəxsi faciədir. Şəxsi faciədir, ona görə o siyasi məsələlər ikinci plandadır. Əsas odur ki, bölünmüş ailələr birləşə bilmir.